это оттуда, ребята. Она туда висим блок, третий блок. Вот третий блок. Третий блок, все, кирдык. Москва vilayətinin İstinski rayonunda Azon online ticaret mağazasının ambarında güclü yangın baş verib. Məlumatı Rusiya mətbuatı yayıb. Yangına səbəbin qaynaq işləri zamanı baş verən qısa qapanma olduğu deyilir. Yangın 20.000 kvadrat metr ərazini əhatə edib. Hadisə yerindən 1.000-dən çox insan təxliyə edilib. Ambarda olan 4 nəfər barədə isə məlumat yoxdur. Yangın nəticəsində ambarın damı uçub. Yangın söndürənlər və təcili yardım maşınları hadisə yerindədir. Yangının görüntülərini təqdim edirik. Пап, это что такое? Не знаешь? Это магазин вот этот. Это вот это. Это склад, смотри, как получается. Ага. Короче, Озон загорелся 5 минут назад, смотри. Обалдеть. Все капут. Вот здесь опасная зона есть. Если до сюда взорвет, придет он, здесь все взорвет. А что там? Там вся бытовая химия, гара. Да? Да. Народ вон, короче, эвакуируется. Вон под фаршиками, говорят, варили. Вот так вот в России варят.